Sizə işinin peşəkarı rubrikasını təqdim edirik və bu rubrikanın qonağı bizim əvəzsiz kamança ifaçımız və xalq artisti Şəfiqə Eyvazovanın şirin söhbətlərini gəlin bərabər izləyək. Söhbətim nə qədər titulları sevməsə də, titullardan qaçsa da, xalq artisti, professor, kamança ifaçısı Şəfiqə xanım Eyvazovadır. Şəfiqə xanım, xoş gördük sizi. Xoş gördük. Sevmirsiniz bu titulları. Bəs sizi necə təqdim edəyək? Yəni, siz özünüzü necə təqdim edərdiniz? Yeni ifaçılığa başlayanda, efirdə deyirlər, çalır Şəfiqə Eyvazova. Bu mənim daha çox xoşum gəldi, ninki titullarına. Çünki İstər-istəməz mən özüməm də, titul sonra gəlir baxı. Həm də müəlliməsiniz. Necədir bax, bugünkü tələbələrin kamançıya marağı? Çox maraq göstərir tələbələr. İstəyirlər ki, təhsil alsınlar. Şəfqə xanım, qızlar mı çox yönəlir müasir dövrdə kamançıya, yoxsa oğlanlar mı? Hansı daha çox üstünlük verir? Qızlar daha çox meyilliyirlər. Bu, məni sevindirir. Rəhmətli bizim böyük bəstəkarımız Vasif Adı Gözəlov, o vaxt ki, Asəf Zeynallı adına texnikumun direktoru, deyərdi ki, qızlar axınla gəlirlər. Bu, hamısı Şəfiqənin nailiyyətidir. Sizin dövrünüzdə də var idi, çox xanımlar gəldi solo keman ifaçısı kimi. Biz sizi tanıdıq. Müasir dövrümüzdə də xanım ifaçıları biz efirlərdən çox az görürük. Aktivdirlər. Arzu olub, nə bilim, Gülşən adında tələbəm vardı. O olub. Sonra Mehri'nin özü, məsələn, Mehri 8 yaşından, 9 yaşından radiolarda, efirlərdə çıxış edib. Şəfiqə xanım, Mehri xanımın həm də gözəl məxməri səsi var. Sizdən gəlir bu da. Nə bilim, bəlkə də məndən gəlir, mənim səsimə uyğun. Amma kiçik qızım Neft Akademiyasını bitirdi. Bilirsiniz, Mehri çalmamışdan qabaq mənim kimi oxuyub. Mən özüm də 1-2 il oxudum özüm üçün. Sonra dedilər ki, yox, çal yenə. Amma Mehriyə dedim ki, Mehri, həmi çal, həm oxu. Siz həm də iş yoldaşısınız, eləmi? Siz həm də iş yoldaşı sayılırsınız da. Eyni yerdə işləyirsiniz. Arif müəllim də mi sizinlə bərabər işləyir? Xeyr, o musiqi akademiyasında işləyir. Mənim də yoldaşım kamança ifaçısı. O da muğamları nota salmaqda ifaçılar arasında o ilk oldu. Muğamları yazdı, notaya saldı. Şəfiqə xanım, bu kamança, ümumiyyətlə, musiqi alətləri belədir ki, hər halda kamança daha çox bunu tələb eləyir. Oturuşundan musiqi alətinin tutmasına qədər böyük bir sənətdir də, yəni incəlik istəyir. Bax, gənclərin müasir dövrdə musiqi aləti ilə, sırf elə kamança ilə danışaq da, rəftarını mı deyək, əldə tutmalarını mı, ifaçılığını mı, bəyənirsinizmi? Çox yox. Bilirsiniz, quruluş, kamançanı tutmaq işi, məsələn, o vaxtkilar daha düz tuturdular kamançanı. İstəyir sağ əl, istəyir sol əl. Çox uşaqlar qollarını belə tuturlar, belə çalırlar. O biraz düz olmur, düz gəlmir kamança tutmaq qaydası. İndi də təzə çıxıb, deməli, kamanı elə tuturlar ki, at tükünə yaxın, onu çox tuturlar, ortaya yaxın tuturlar ki, bilmirəm nəyə görə onu eləyirlər, mən elə indiyə qədər başa düşmürəm. Qabaq çox həyəcan keçirdirdim ona görə. İndi o qədər də yox. Elə bir növ məni də örgəşdirdilər bu şeyə. Səs
səslərində fərqi var, yoxsa onu ifaçılar elə eləyir? Çünki hərənin öz müxtəlif, məsələn, ifanı eşidəndə radiodan deyirsən ki, bu Şəfiqə xanımın ifasıdır, bu filan kəsin ifasıdır. İfaçının ifaçılığında hər kamança ifaçısının üslubu olmalıdır, çalğı tərzi olmalıdır. Üslublar indi, çalğı tərzləri biraz yaxındır bir-birinə. Qabaqki sənətkarlarda, əvvəlki sənətkarlarda dəyişiklik vardı. Hər kəsənin öz üslubu. Bəs niyə belə eyniləşdi? Bilmirəm. Nəyə görəsə hamıya şamil ola bilməz. Məsələn, Elnur çalır. Mən görürəm ki, onun çalğısı öz üslubu, öz çalğı tərzi var. Məsələn, Xəyyam var, Kəmal çalan. Məsələn, mən onun da çalğısından çox xoşum gəlir. Onun da çalğı üslubu, tərzi, xüsusiyyəti bir başqadır. Xəzər Səhər komandası adından təşəkkür edirik sizə, vaxtınızı aldıq. Mən Xəzər studiyasına əlbəttə təşəkkürümü bildirirəm. Siz sağ olun, var olun, təşəkkür edirik. Sağ olun. Azərbaycan xalq musiqi alətləri gördüyümüz kimi özlərinin ibtidai şəklində qalmayıblar. Konservatoriyaya düşüblər Üzeyir Hacıbəyevin təqidi ilə, orada mükəmməlləşiblər, yeni ifaçılar yaranıb, məktəb yaranıb. Yəni bizim folklor alətlərimiz, musiqi alətlərimiz də primitiv deyil, ibtidai deyil. Və bir çox ölkələrdə bax, bu keçid olmayıb, Azərbaycan musiqisində də olub. Yəni biz ənənəvi musiqi simfonik musiqilə birləşdirmişik. Bəli, sən söylədiyin kimi inkişaf edibdir, inkişaf yolu keçibdir, amma təbii ki, öz-özünə inkişaf eləmir. Bunu inkişaf etdirənlər olub, başda Üzeyir bəy Hacıbəyli olmaqla və sonra Habil Əliyev rəhmətli çox gözəl ifaçımız. Notalı bir çoxmu bəli bu ifalar? Elə Şəfiqə xanım söylədi, onun həyat yoldaşı Arif müəllim musiqi akademiyasında muğamları nota almaqla məşğul olub. Amma hal-hazırda mən düşünürəm ki, kaman ifaçılığında lider olaraq Şəfiqə xanımı mən görürəm. Hər zaman olduğu kimi bax, bu liderliyi özündə saxlayır və həmçinin onun pedaqoq kimi fəaliyyəti var. Bu çox böyük bir şərəfdir, böyük bir statusdur, ciddi statusdur. Həm evində Mehrini yetişdiribdir, çox gözəl bir peşəkardır. Mən düşünürəm ki, Mehrinin özü də bax, bizim bu rubrikamızda ayrıca iştirak etmək hüququnu artıq qazanıbdır. Həm vokal ifaçısı kimi, gözəl müğənni kimi, həm də kamança ifaçısı kimi. İlham həm Əsəni... də özü dərs deyir Şəfiqə xanım. O nə qədər adlar çəkdi, öz tələbələrini. İlham Əsən necə demək istəyirsən ki, Habildən sonra kamança keçdi Amazonkaların ixtiyarına. Mən yox, elə demirəm. Mən düşünürəm ki, elə Habil Əliyevin zamanında da Şəfiqə xanım ifaçılıqda, qadın ifaçılarının sırasında birinci idi. İndi də o birinciliyi qoruyub saxlayır və gördüyün kimi hər birinin öz dəsti xətti var, öz sözü var. Allah can sağlığı versin Şəfiqə xanıma və yaradıcılıq uğurları arzuluyuruq. Sadəcə mən onun təvazökarlığına heyran qaldım. İndi təvazökarlığın heç də bir dəyər olmadığı və dəb olmadığı bir zamanda yaşayırıq biz. Bax, bu cür böyük sənətkar çox təvazökarlıqla öz işindən danışırdı və demək olar ki, özünə aid, özünü vəsf eləyəcək sözlər demədi, birbaşa mətləbdən, yəni nələr onu narahat eləyir bu sənətdə, bu sənətkarlıqda, ondan danışdı. Bir müəllim kimi, sanki auditoriyadaydı. Belə, yəni bu cür insanların dəyərini bilək, onları yeni nəslimizə də tanıtdıraq.